Sağlam düşüncə sağlam həyat deməkdir. Gününüz uğurlu, düşərli olsun, əziz tamaşaçılar. Xoş gördük hər birinizi sizin proqramında. Sizin səhət proqramının bugünkü qonağı Bioloji Təbabət Klinikasının uroloq-androloq həkimi Xalid Kərimovdur. Mövzuya gəldiksə isə bugün uşaqlarda uroloji problemlərdən danışacaq. Xoş gəldiniz, doktor. Xoş gəldiniz. Sizi sizin səhət proqramında görməkdə məmnunluq duyuruq. Doktor, qeyd etdiyim kimi bugünkü mövzumuz uşaqlarda uroloji problemlərdir. Uşaqlarda uroloji problemlər dedikdə nələri başa düşürük? Oğlan və qız uşaqlarında ən çox rast gəlinən uroloji problemlər hansılardır? Uroloji problemlər dedikdə biz ilk növbədə oğlan və qız uşaqlarında sidiyə getməklə bağlı olan problemləri nəzərdə tuturuq. Yəni, tez-tez sidiyə getmələr, ağırlı sidiyə getmələr, sidiyin rəngində, qoxusunda xoşa gəlməz məqamların meydana çıxması, bütün bunlar siqnaldır ki, uşaqlarda, oğlan və qız uşaqlarında uroloji problemlər ola bilər. Bundan əlavə, gündüz sidik qaçırmalar, gecə sidik qaçırmaları, biz ona enurez deyirik. Bunların hamısı uroloji problemlərə aiddir və daha bir mühüm bir məqam oğlan uşaqlarında cinsi inkişafla bağlı meydana çıxan problemlər. İstər bu cinsi inkişafın ləngiməsi, istərsə də vaxtından əvvəl başlayan, erkən başlayan cinsi inkişafı biz uroloji problemlər sayırıq. Doktor, bir də mövzumuzla bağlı hər hansı bir sualınız varsa 510-3806 nömrəsinə zəng edib suallarınızı doktorumuza ünvanlaya bilərsiniz. Doktor, yeri gəlmişkən toxunduğunuz, demək gecə sidik yer islatma, yəni enurez. Bu enurezlə necə mübarizə aparmaq olar? İlk növbədə qeyd etmək istəyirik ki, enurez nə olan şeydir? Bu anlayışı bir balaca açıqlamaq istəyirəm. Enurez gecə yer islatması sayılır. Bu həm oğlan uşaqlarında, həm qız uşaqlarında rast gəlinən problemdir və statistikaya görə oğlan uşaqlarında bu problemə biz daha çox rast gəlirik. Belə ki, 5 yaşa qədər olan uşaqlarda və 5 yaşdan sonra uşaqların 10-12%-ində biz enurezə rast gəlirik. Bundan əlavə 18 yaşını aşmış deməli, insanlarda, istər oğlan və qız uşaqlarında biz 1-2% bu hala rast gəlirik. Yəni 100 uşaqdan birində və ikisində. Əslində bu yəni problemin nə qədər geniş yayıldığını göstərən bir rəqəmdir. Çünki 18 yaşdan sonra bu artıq yetkin bir orqanizmdir və bu orqanizmdə gecə yer islatmanın, enurezin olması mühüm bir problemdir. Enurezin səbəblərinə gəldikdə bu səbəblər burada müxtəlifdir. Səbəbləri saymazdan əvvəl mən aydınlaşdırmaq istəyirəm ki, ilkin enurez nədir, ikinci enurez nədir? İlkin enurez odur ki, məsəl üçün, valideyn uşağı gətirəndə qeyd edir ki, uşaq doğulan andan bu problem arası kəsilmədən, fasiləsiz var. Yəni, fasiləsiz olaraq uşaq yerini isladır. Biz buna deyirik ilkin enurez. İkinci enurez o deməkdir ki, valideyn qeyd edir ki, bu problem fasilələrlə rast gəlinir. Tutaq ki, 6 ay fasilə verir. Bəli. İsti aylarda, yaz aylarında bu problemə rast gəlmirik. Qış aylarında, payız aylarında problem yenidən başlayıb özünü göstərir. Yəni, fasilələrlə gecə yerini islatmalar olursa, biz buna deyirik ikincili enurez. Birincili enurezin kökündə duran bir nömrəli məsələ bu sinir sisteminin formalaşmasının ləngiməsidir. Yəni, sinir sisteminin yetkinsizliyidir. Bunu, məsələn, elementar olaraq nə ilə bilmək olar? Valideyn qeyd edir ki, gecə mən uşağı yuxudan ayılda bilmirəm. Ümumiyyətlə, ayılda bilmirəm və yaxud da uşaq çox çətinliklə ayılır və çətinliklə sidiyə gedir. Yəni, bu bir növ həkim üçün, valideyn üçün siqnaldır ki, burada problemin kökündə duran məqam bu sinir sisteminin yetkinsizliyidir, sinir sisteminin formalaşmasının ləngiməsidir. Və bu vacib bir məqam. İkinci bir məqam isə böyrəksüstü vəzidə xüsusi bir maddə hazırlanır. Biz ona antidiuretik hormon deyirik. Bu hormon gecə sidiyinin miqdarını tənzimləyən maddədir. Məsələn, yaşlı insanlarda gecə sidiyə əmələ gəlmə 2 dəfə günü sidiyə əmələ gəlmədən az olur. Ona görə də biz gecə sidiyə durmuruq. Ancaq bəzi uşaqlarda bu maddə çatışmadığına görə gecə sidiyinin miqdarı artır və uşaq gecə yerini isladır. Bu məqam. Digər bir məqam
Xüsusən bunu ikincili sonsuzluqda, ikincili enerjidə qeyd etmək istəyirəm, stres faktorudur. Yəni, istənilən stres faktoru, stres psixoloji gərginlik uşaqda gecə yerini islatmaya səbəb ola bilər. Stres deyəndə biz nəyə nəzərdə tuturuq? Məsələn, evdə ikinci uşağın doğulması, bu birinci uşaq üçün bir stresdir. Doktor, bir, məsələn, elə hallar var ki, eyni mühitdə böyüyüb, eyni qidalanır, eyni şəraitdədirlər. Uşağın birində, ailədə iki uşaq var, birində enuroz xəstəliyi var, digərində yoxdur. Bu, irsi faktorlara da toxunur, yəni əlaqəsi var bunun. Burada irsi faktorlar vacibdir və irsi faktorların rolu var. Məsəl üçün, valideyn uşağı gətirəndə qeyd edir ki, atasında bu problem var idi. 7 yaşında, 8 yaşında öz-özünə aradan qalxıb və yaxud da bu günə qədər davam edir. Və yaxud da atasında yox idi, əmsində var idi. Yəni, burada irsi faktorlar var. İrsi faktorun olması nə deməkdir? Yəni, bu uşaqda sinir sidik kisəsinin sinirlənməsi, yəni anadan gəlmə və genetik olaraq zəifdir. Yəni, sidik kisəsinin dolması haqqında olan məlumat mərkəzi sinir sisteminə beyinə gəlib çata bilmir. Yəni, bu onu göstərir ki, genetik faktorlar var. Yəni, istənilən halda biz söhbət eləyəndə uşaqla, uşağın valideynlə bu genetik faktorları soruşuruq. Yəni, atada bu problem var idi mi, anada var idi mi, babada var idi mi və s. Yəni, bu vacib məsələdir. Yəni, həkim üçün bir deməli, siqnaldır. Stres faktorlara qayıtmaq istəyirəm. Stres faktorları müxtəlifdir. Məsələn, otağın gecə qaranlıq olması. Biz həmişə qeyd edirik ki, mütləq otaqda bir gecə lampası yanmalıdır. Çünki ola bilər uşaq gecə ayılır, sadəcə otaq qaranlıqdır deyə tualetə getməyə qorxur. Yəni, bunun özü bir stres faktorudur. Bundan əlavə, yaşayış yerini dəyişdikdə, qonaq getdikdə, məsələn, valideyn qeyd edir ki, evdə yerini islatmır, amma biz qonaq gedəndə yer islatma baş verir. Yəni, bütün bunlar onu göstərir ki, yəni enurezin kökündə stres faktorları dayana bilər. Oğlan uşaqlarında cinsi inkişafın ləngiməsi və sürətli inkişaf etməsi bu haqda məlumat verərdiniz? Bu çox aktual bir məsələdir. Aktual məsələdə nəyə görə? Xüsusən də bizim insanlar üçün. Belə ki, oğlan uşağı doğulan andan oğlan uşağına münasibət bir qədər fərqli olur. Yəni, fərqli ondan ibarətdir ki, dərhal valideyn fikirləşir ki, bu oğlan uşağı böyüyəcək, kişi kimi formalaşacaq, ailə quracaq, uşaq sahibi olmalıdır, at olmalıdır. Yəni, bizə oğlan uşağına münasibət bu cür formalaşır. Ona görə də istənilən halda oğlan uşağında cinsiyyət sistemi ilə bağlı bir problem olduqda valideyn dərhal əl-ayağa düşür və valideyn, bax, oğlan uşağı, ailədə oğlan uşaq var. Onun inkişaf mərhələlərində hansı məqamlara valideyn daha toxunmalıdır? Və dediyim kimi, bu cinsiyyət sistemi ilə bağlı hər hansı bir problem meydana çıxdıqda valideyn dərhal əl-ayağa düşür və həkimə deməli, müraciət edir. Bizə müraciət necə olur əksər hallarda? Tutaq ki, valideyn öz oğlunu məktəbdə və yaxud da bağçada olan oğlan uşaqları ilə müqayisə edir, yəni vizual müqayisə edir, boyu, çəkisi, səsi, piylənmə var yoxsa yox, müqayisə edir və belə bir qərara gələ bilir ki, mənim oğlumda hər hansı bir problem ola bilər. Və yaxud da evdə iki dənə oğlan uşağı var, böyük oğlan, kiçik oğlan, o iki oğlunla müqayisə edir. Doktor, bir dəqiqə üzr istəyirəm. Qeyd etmək istəyirəm ki, doktorumuza suallarınız varsa 510-38-06 nömrəsinə zəng edib suallarınızı həkimimizə yönəldə bilərsiniz. Və olanları müqayisə edir və hər hansı bir problem aşkarladıqda deməli, həkimə müraciət edir. Deməli, həkimə müraciət zamanında ilk növbədə valideyni maraqlandıran sual ki, oğlan uşağının inkişafı ilə bağlı bir problem varmı? Yəni, inkişaf deyəndə bunlar ilk növbədə nəyə nəzər tuturlar? Xarici cinsiyyət orqanları, xayaların vəziyyəti və s. Burada ilk növbədə müayinə aparıldıqda bəzi hallarda biz heç bir problem aşkarlamırıq. Yəni, problem aşkarlamırıqsa da biz heç bir müalicə təyin eləmirik. Bəzən bizim insanlarda belə bir stereotip formalaşıb ki, biz həkimə gəlmişiksə, mütləq həkim bizə dərman təyin etməlidir. Yəni, və yaxud da uşağı mən həkimə gətirmişəmsə, mütləq uşağa müalicə təyin olunmalıdır. Bu belə deyil. Yəni, problem varsa, müalicə təyin olunur. Əgər problem yoxdursa, əgər oğlan uşağının inkişafı onun yaşına uyğundursa, təbii ki, biz burada heç bir dərman təyin eləmirik. Sadəcə gözləməyi tövsiyə edirik. Çünki, qeyd etdiyim kimi, oğlan uşaqlarında cinsi inkişaf başlayır 13 yaşdan sonra. Yəni, 13 yaşa qədər xarici cinsiyyət üzvü ilə, xayalarla bağlı hər hansı problem müşahidə oluna bilər. Doktor, studiyamıza telefon zəngimiz var. Alo. Salam, əleyküm, Gülnarə xanım. Salam. Mən Behnət olmasa doktorla əlaqədar, oğlumla əlaqədar. Buyurun, buyurun, biz sizi eşidirik. Doktor, salam, əleyküm. Salam, xoş gəldin. Doktor, xaşırım, mənim də oğlumda 12 yaşı var. Bəli. Elə bir ki, hardasa həftədə olubmasa da 2 gün, 1 gün, belə olar ki, yerini islatması olur.
əvvəllər müayinə və müalicə olunmuşsunuz xanım? Bəli, bəli, oldum. Müalicələr hansı bir effekt olubmu? Dərmanlar artıqdır. Lap xəstəxanada da yatmışam ondan ötürü. Hmm. Ancaq belə bir olur bir ay, iki ay. Hmm. Ancaq ondan sonra bir də baş verir. Aha, aydındır. Başqa sualınız yoxdur ki, xanım? Çox sağ olun. Həkim indi sualınızı cavablandıracaq. Allah köməkiniz olsun, çox sağ olun. Enuriz ilə bağlı, yəni gecə yerini islatması ilə bağlı biz həmişə qeyd edirik ki, bu 5 yaşa qədər normal bir prosesdir. Yəni 5 yaşa qədər oğlan uşağı, qız uşağı fərqi yoxdur. Yerini islada bilər və bu hər hansı bir müalicə tələb etməyən bir vəziyyətdir. Əgər 5 yaşı aşandan sonra valideyn qeyd edir ki, oğlan uşağının 12 yaşı var. Bu o deməkdir ki, bu artıq müalicə tələb edən bir vəziyyətdir və enurizlə bağlı müraciət edən xəstələrdə daim biz eyni sözü eşidirik ki, biz müalicə alırıq bir müddət yaxşı olur, dərmanların effekti keçəndən sonra problem yenidən, deməli, yenidən təkrarlanır. Qeyd etmək istəyirəm ki, burada ilk növbədə problemin kökü araşdırılmalıdır ki, problemin kökündə nə dayanır? Yəni, sidik yollarının infeksiyası varmı? Sidik səsi ilə bağlı problem varmı? Onurğa problemi varmı? Hər hansı bir nevroloji problemi varmı? Bəyək az öncə qeyd etdiyimiz antidiuretik hormon çatışmazlığı varmı? Yəni, bu səbəb tapılandan sonra səbəbin aradan qaldırılmasına yönəlmiş müalicə aparıldıqda bu problem bir dəfəlik həll oluna bilər. Yox, əgər səbəb qıraqda qalırsa, ancaq simptomatik müalicə aparılırsa, yəni əlamətlərin aradan götürülməsinə yönəlmiş müalicə aparılırsa, onda xanımın dediyi vəziyyət yaranır. Yəni bir müddət uşaq yaxşı olur, bir müddətdən sonra problem yenidən təkrarlanır. Ona görə də yəni tövsiyəmiz ondan ibarətdir ki, səbəb tapılsın və səbəbin aradan qaldırılmasına yönəlmiş müalicə aparılsın. Doktor, enuriz oğlanlarda və yaxud da qızlarda hansında daha çox təsadüf edilir? Yəni bu cinsiyyətə aidiyyəti varmı bunun? Yəni cins inkişafına aidən. Ümumiyyətlə enuriz az öncə də qeyd etdik, statistikaya görə oğlan uşaqlarında daha çox rast gəlinir. Amma yəni bu o demək deyil ki, yəni qız uşaqlarında bu rast gəlinmir, amma statistikaya görə oğlan uşaqlarında deməli daha çoxdur. Ancaq qeyd etdiyim kimi sidiyə getməklə bağlı olan problemlər qız uşaqlarında biz daha çox rast gəlirik. Bu da qız uşaqlarında sidik kanalının qısa olması ilə əlaqədardır, yəni anatomik bir quruluşla bağlıdır. Bağırsaqda yaşayan bütün infeksiyalar asanlıqla sidik kanalına və sidik kisəsinə keçə bilir və bu da qız uşaqlarında sidiyə getməklə olan bağlı olan problemlər daha çox rast gəlinir. Amma məhz enurezin özü oğlan uşaqlarında daha çox rast gəlinir. Amma bu qeyd edin kimi, yəni bunun cinsi inkişafla bir əlaqəsi yoxdur. Yəni enurez başqa bir problemdir. Cinsi inkişafın ləngiməsi və yaxud da vaxtından əvvəl cinsi inkişaf başqa bir problemdir. Bunların bir-biri ilə əlaqəsi yoxdur. Uşaqlarda sidiyə getməklə bağlı hansı xəstəliklərə rast gəlinir? Aynen. Siz bu sidiyə getməklə bağlı olan problemlər bir növ mövsimi problemlərdir. Çünki bu yay aylarında, iyul-avqust aylarında biz problemə demək olar ki, məsələn, şəxsən biz öz praktikamızda demək olar ki, rast gəlmədik. Amma sentyabr ayı başlayandan sonra bu problemlər başladı bir növ kütləvi hal almağa. Özünüz də bilirsiniz, son 10-15 gün ərzində Bakı şəhərinin özündə bir virus infeksiyası geniş yayılıb, qrip infeksiyası geniş yayılıb. Uşaqların əksəriyyəti də yuxarı tənəffüs yollarında iltihabi xəstəliklər var. Və yuxarı tənəffüs yollarının iltihabi xəstəliklərlə yanaşı bizə müraciət olunur sidik yollarının infeksiyaları. Yəni sistit, yəni sidik kisəsinin iltihabi xəstəliyi, pielonefrit, böyrəklərin iltihabi xəstəlikləri. Bu havaların soyuması ilə əlaqədar müraciətlərin sayı artıb. Bu da nə ilə əlaqədardır? Məktəb açılıb, şükür Allah, məktəblərdə istilik sistemləri var, amma məsələn uşaqlar parkda olduqda, evdə olduqda, soyuq skamyekada otururlar, soyuq döşəmədə otururlar və yaxud da uşaq yağış yağır, islanır. Ümumi soyuqlamanın fonunda, ümumi soyuqlamadan sonra sidik yollarının infeksiyaları özünü göstərə bilər. Bu nə ilə özünü göstərir? Özünüz bilirsiniz, uşaq öz fikrini tamamilə ifadə edə bilmir və yaxud da 1-2-3 yaşında uşaq sizə söyləməyəcək ki, mənim böyrəyim ağrıyır, sidik kisəsi nahiyəmdə ağrı var, sidiyə gedəndə göynədir, yandırır. Bunu uşaq sizə söyləməyəcək. Nədən bilə bilərsiniz? Tutaq ki, 3 yaşa qədər olan uşaqlarda bu özünü göstərəcək temperaturanın qalxması ilə, titrətmə ilə, ürək bulanma ilə, qusma ilə, sidikdə pis qoxunun gəlməsi və yaxud da valideyn qeyd edir ki, sidiyin rəngi çox tünddür. Bütün bunlar siqnaldır ki, uşaqda sidiyə getməklə bağlı problemlər ola bilər. Bundan əlavə, nisbətən iri uşaqlarda, yəni daha yaşı yuxarı olan uşaqlarda, onlar sizə asanlıqla söyləyəcək, göbəyimin altında ağrı var, sidiyə gedəndə göynədir, yandırır və yaxud da gündüz sidik qaçırmalara baş verir. Yəni, gecə hər şey normaldır, uşaq yerini islatmır, ancaq gündüz sidik qaçırmalar olur.
Bu da nə ilə bağlı ola bilər? Əksər hallarda bu bağlı olur. Sidik yollarının infeksiyası ilə bağlı, yəni sidik yollarının infeksiya olduqda. İkinci, sidik kisəsinin normadan artıq aktivliyi, məsələn, uşaq yarım stəkan su içir, sidik kisəsi dərhal dolur və uşaq qaçır tualetə, sidiyə gedir. Yəni bu sidik kisəsinin normadan artıq aktivliyi, biz ona hiperaktivlik deyirik. Bununla bağlı ola bilər, amma istənilən halda dediyim kimi sidik yollarının infeksiyası inkar olunmalıdır ki, bu problem olmasın. Hörmətli tamaşaçılar, qeyd etmək istəyirəm ki, Bioloji Təbabət Klinikasında oktyabrın 5-dən 7-dək Kolumbiya Universitetinin professoru Artur Artobirin aşağıdakı qeyd etdiyim xəstəliklər üzərə pasientlərin qəbulunu həyata keçirəcək. Mədə-bağırsaq traktı xəstəlikləri, tənəffüs sistemi xəstəlikləri, autoimmün xəstəlikləri, reumatologiya xəstəlikləri, sidik sisteminin xəstəlikləri, allergik xəstəliklər. Bununla bağlı hər hansı bir probleminiz varsa, Bioloji Təbabət Klinikasına 430-89-89 nömrəsinə bütün mobil operatorlarla yığıb həkimin qəbuluna yazıla bilərsiniz. Buyurun, həkim. Yenidə mən qayıtmaq istəyirəm oğlan uşaqlarında cinsi inkişafla bağlı olan məsələlərə. Dediyim kimi, burada ilk növbədə vizual müayinə aparırlar, yəni cinsiyyət orqanının ölçüsü ilə bağlı, xayalarla bağlı. Burada çox mühüm məqamlar var və diqqət yetirilməsi məqamlardan biri xayaların xayalıqda olub-olmaması, yəni kriptarxizm dediyimiz bir məsələdir. Yəni bu daim valideynləri düşündürən sualdır və ilk növbədə sual belədir ki, burada müalicə lazımdırmı, əməliyyat lazımdırmı və yaxud da gözləmək lazımdırmı? Gözləmək lazımdırsa nə vaxta qədər deməli gözləmək lazımdır? Qeyd edim ki, kriptarxizm olur həqiqi kriptarxizm, yalancı kriptarxizm. Yəni ola bilər ki, biz müayinə etdiyimiz zaman xayalar xayalıqda olmasın. Amma axşama doğru, günün axırına doğru valideyn qeyd edir ki, xayalar yerindədir və heç bir problem yoxdur. Biz buna deyirik yalancı kriptarxizm. Yalancı kriptarxizmlə bağlı biz valideynlər də söyləyirik. Burada hər hansı bir müalicə, dərman müalicəsi, əməliyyat tələb olunmur. Həqiqi kriptarxizm odur ki, xayalar heç bir zaman xayalığa düşmürük. Qasıq kanalında, qarın boşluğunda ilişib qalır və bu artıq siqnaldır ki, burada hər hansı bir problem var. 2 yaşa qədər gözləmək olar. Yəni 2 yaşa qədər biz onsuz da müalicə təyin etmirik, əməliyyata da ehtiyac yoxdur. 2 yaşı aşandan sonra bu problem qalırsa, bu artıq siqnaldır ki, mütləq və mütləq müalicə və ya əməliyyat lazımdır. Təbii ki, ilk növbədə müalicə təyin olunur, dərman müalicəsi. Əgər dərman müalicəsi effekt verməzsə, son nəticə kimi uşaq deməli əməliyyata göndərilə bilər. Problemin kökündə nə durur? Problemin kökündə bu ana bətnindən gələn bir məsələdir. Tutaq ki, ana hamilə olduqda hər hansı bir infeksiyon xəstəlik keçirəndə və yaxud da anada hər hansı bir hormonal dəyişikliklər olduqda oğlan uşağında bu anadan gəlmə defekt yarana bilər. Yəni bu doğuşdan gələn bir məsələdir. Xayaların xayalıqda olmaması. Bu nə ilə təhlükəlidir? Bu onunla təhlükəlidir ki, bu gələcəkdə uşağın tutaq ki, qeyd etdiyimiz cinsi inkişafdan qalması, cinsi zəifliyik və yaxud da böyüyüb ailə qurduqdan sonra sonsuzluq problemi. Bütün bunların hamısı kriptarxizmlə bağlı olan məsələdir və ona görə də biz həmişə qeyd edəndə sonsuzluğun səbəblərini qeyd edəndə ikinci geniş yayılmış məsələ kimi kriptarxizmi qeyd edirik. Uşaqlıqda kriptarxizm olub, yoxsa olmayıb? Doktor, uşaqlıqda əgər bu xəstəlik olubsa, bunun hansı yaş dövrünə qədər, yəni bu yaş dövründən sonra əməliyyata göstərişdir? Oğlan uşağı doğulanda doğum evindəcə həkim tərəfindən xarici cinsiyyət üzvlərinin müayinəsi aparılmalıdır. Cinsiyyət orqanının vəziyyəti, xayaların vəziyyəti yerindədir, yerində deyil. Yəni doğulan andan bu diaqnostika aparılmalıdır. Və 2 yaşa qədər bu dinamikada baxıla bilər. Yəni həkim nəzarətində baxıla bilər. Tutaq ki, ildə bir dəfə həkim nəzarət edə bilər ki, xayalığa düşüb yoxsa düşməyib. 2 yaşa qədər gözləmədir. 2 yaşdan sonra artıq problem öz-özünə həll olunmayıbsa, dediyim kimi biz dərman müalicəsi təyin edirik. Dərman müalicəsinin effektini izləyirik. Əgər dərman müalicəsi effekt verirsə, çox gözəl. Uşaq xilas olunur, belə deyək, əməliyyatdan canını qurtarır. Amma dərman müalicəsi effekt verməzsə, dediyim kimi son nəticə kimi əməliyyata göndərilir. 2 yaşdan sonra, 2 yaşa qədər ancaq gözləmə. Bəli, buyurun. 2 yaşa qədər gözləmə. Bundan əlavə mən qeyd etdik, cinsi inkişafdan qalma və bir də digər bir ağırlı bir məsələ vaxtından əvvəl cinsi inkişaf. Bu da bir vacib məsələdir. Bəzən valideyn buna bir müsbət hal kimi baxır ki, uşaqda cinsi inkişaf vaxtından əvvəl başlayıb, amma əksinə bu xəstəlikdir, bu problemdir. Yəni hər şey öz dövründə başlamalıdır. Qeyd etdik ki, oğlan uşağında cinsi inkişaf başlayır 13 yaşdan. 13 yaşdan 18 yaşına qədər oğlan uşaqlarda bu cinsi inkişaf gedə bilər.
Əgər cinsi inkişaf başlayırsa 9 yaşında və daha tez, bu artıq vaxtından əvvəl cinsi inkişafdır. Yəni, oğlan uşaq vaxtından əvvəl kişi kimi formalaşmağa başlayır. Bunu valideyn nədən hiss eləyə bilər? Hiss eləyə bilər, tutaq ki, deməli, cinsiyyət orqanının və xayaların inkişafı, uşağın boy inkişafı, çəkisinin artması, səsin vaxtından əvvəl kişi səs tembrində formalaşması. Bütün bunların hamısı siqnaldır. Yəni, siqnaldır ki, həkimə müraciət etmək lazımdır, müayinə olunmalıdır. Müayinə nə istiqamətdə aparılır? Müayinə aparılır mütləq və mütləq beynin müayinəsi. Çünki bütün cinsi inkişaf idarə olunur insanın beyni ilə. Beynin müayinəsi, xayaların müayinəsi, böyrək üstü vəzin müayinəsi, qaraciyərin müayinəsi, hormonal testlər və problemin kökü tapılandan sonra, problemin səbəbi tapılandan sonra deməli, müalicə təyin oluna bilər. Doktor, bu xəstəliyin də irsiyyətlə əlaqəsi varmı? İrkən oyanma, yəni cinsiyyət oğlanların? Yox, əksər hallarda belə deyək, bu problem onsuz da, yəni doğuşdan gələn problemdir, yəni anadan gəlmə bir problemdir və burada əsas, dediyim kimi, əsas problem yəni hormonal problemdir, yəni hormonların normadan artıq aktivliyi və hormonların vaxtından əvvəl ifraz olunmağa başlaması. Yəni burada əsas müayinə aparılmalıdır, beynin müayinəsi, hormonların müayinəsi və xayaların müayinəsi, yəni bunun irsiyyətlə ilə bir əlaqəsi yoxdur. Hörmətli tamaşaçılar, bir daha qeyd etmək istəyirəm ki, Bioloji Təbabət Klinikasında oktyabrın 5-dən 7-sinə dək Kolumbiya Universitetinin professoru Arturo Obirnenin qəbulu olacaq. Bu, aşağıdakı xəstəliklər üzərə bu xəstəlikləri qeyd edirəm. Mədə bağırsaq traktı xəstəlikləri, tənəffüs sistemi xəstəlikləri, autoimmün xəstəliklər, allergik xəstəliklər, revmatoloji xəstəliklər, sidik cinsiyyət sisteminin xəstəlikləri. Bu üzərə hər hansı bir probleminiz varsa, Bioloji Təbabət Klinikasına bütün mobil operatorlardan 430-89-89 nömrəsi ilə əlaqə saxlayıb həkimin qəbuluna yazıla bilərsiniz. Buyurun, doktor. Və son söz kimi də qeyd etmək istəyirəm valideynlərə tövsiyələri. Az öncə də qeyd etdik, havaların soyması ilə əlaqədar olaraq oğlan və qız uşaqlarında sidik yollarının iltihabi xəstəlikləri bir növ geniş yayılır, epidemiya formasını alır və burada nə etmək lazımdır? İlk növbədə uşaqları ümumi soyuqlamadan qorumaq lazımdır. Az öncə qeyd etdiyimiz kimi, soyuq skamyakalarda oturmasınlar, soyuq deməli, döşəmədə oturmasınlar, yağışa düşməsin, orqanizmin ümumi soyuqlaması olmasın. Uşağın sidiyə getməsi nəzarətdə olmalıdır. Uşaq neçə dəfə sidiyə gedir, gün ərzində neçə dəfə gedir. Uşağın 2 saatdan bir sidiyə getməyi gün ərzində normaldır. Əgər bunu aşırsa, uşaq hər tənəffüsdə icazə alıb məktəbdə tualetə gedirsə, bu artıq siqnaldır ki, burada hər hansı bir problem ola bilər. Gündüz sidik qaçırması ola bilər. Və yaxud uşaq qeyd edirsə ki, sidiyə gedən zaman göynədir, yandırır. Siz təsəvvür edin, bu göynəmə, yandırma bəzən o qədər güclü olur ki, uşaq sidiyə getməyə qorxur. Yəni, fikirləşir ki, yenə də həmin o ağrılar olacaq, həmin o göynəmə, yandırma olacaq. Bununla əlavə, gecə yerini islatmalar varsa, biz az öncə valideyn qeyd etdi, 12 yaşı var, gecə yerini islatması var. Demək, bu artıq problemdir, yəni həkimə müraciət deməkdir. Bundan əlavə, oğlan uşağı inkişaf etdiyisə, ilk növbədə bu valideynin gözləri qarşısında baş verir. Valideyn nəzarət etməlidir oğlanın. Uşağının boy artımına, çəki artımına, xarici cinsiyyət üzvlərinin inkişafına, xayaların yerdə olub olmadığına, hər hansı bir şübhə varsa, siqnal varsa həkimə deməli, müraciət lazımdır. Doktor, çox təşəkkür edirik vaxt ayırıb bizim verilişimizdə iştirak etdiyiniz üçün. Xatırladım ki, verilişimizin qonağı Bioloji Təbabət Klinikasının uroloq-androloqu Xalid Kərimov idi. Kanalı çevirməyin, bizimlə qalın, reklamlardan sonra yenə də sizinləyik.
səhət yenidən sizinlədir. Verilişimizin qonağı Azərbaycan Tibb Universitetinin Mamalıq və Ginekologiya Kafedrasının həkimi, ginekoloq Leyla Məmmətlidir. Xoş gəlmiş Leyla xanım. Necəsiniz? Günarə xanım, çox sağ olun. Leyla xanım, bugünkü mövzumuz uşaqlıq daxili patologiyalardan danışacaq. Demək olar ki, bu çox qlobal problem, qadınlar arasında qlobal problemlərdən biridir. Demək, uşaqlıq daxili patologiyalar nədir? İstərdim əvvəlcə bundan başlayaq. Bəli, Gülnarə xanım, çox doğru qeyd etdiniz ki, ən geniş yayılmış ginekoloji xəstəliklər qrupudur. Yəni, bütün ginekoloji xəstəliklərin 20-30% uşaqlıq daxili patologiyalara aiddir. Uşaqlıq daxili patologiyaları dedikdə adından da məlum olduğu kimi uşaqlıq boşluğunda və uşaqlığın daxili divarında inkişaf edən xəstəliklər qrupudur. Yəni, bura bir sıra müxtəlif etiologiyalı xəstəliklər aiddir. Bunlara submukoz miomalar, uşaqlıq daxili poliplər, uşaqlıq daxili ara kəsmələr, bu yəni əsasən uşaqlığın anadan gəlmə qüsurlarına aiddir. Ondan əlavə uşaqlıq daxilində bitişmələr, sinexiyaların olması, bu tibb dilində aşırma sindromu adlanır. Endometrioz, yəni adenomyoz adlanır uşaqlıq daxilində olduqda. Bundan əlavə xroniki endometrit, uşaqlıq daxilində yad cisimlər, yəni doğuşdan və yaxud da abortdan sonra plasentanın, yəni ziftin qalıqlarının qalması, dölün sümüklərinin qalıqlarının qalması, uşaqlıq daxili spiralın qalıqlarının qalması, yəni bütün bunlar maddələ yad cisim adlanır, yad cisim qalması. Hamısı uşaqlıq daxili patologiyalara aiddir. Uşaqlıq daxili patologiyalar haqqında çox uzun danışmaq olar. Çünki qeyd etdiyim kimi bu bura müxtəlif xəstəliklərə aiddir. Amma qısa-qısa, yəni bu xəstəliklər haqqında qısaca məlumat vermək istəyərdim. İlk növbədə ən geniş yayılmış formalarından biri olan subseroz miomalar haqqında danışmaq istəyirəm. Ümumiyyətlə, miomalar uşaqlığın əzələ və bağ aparatından inkişaf edən xoş xəstəli şişlərdir. Bunların özünün 3 forması ayırd edilir. İndi biz ekranda da miomaların şəklini görəcəyik və orada daha aydın izah edəcəm. Demək, bunlardan biri subseroz, yəni uşaqlığın daxili qişasının altından inkişaf edərək uşaqlığın boşluğuna doğru inkişaf edərək burada bir sıra narahatçılıqlar yarada bilər. İlk növbədə əlamətlərindən sonra ümumi olaraq danışacağam. İndi əsas odur ki, formaları haqqında məlumat verim. Bundan əlavə ikinci forması isə intramural miomalardır. Intramural miomalarda uşaqlığın əzələsinin daxilində inkişaf edir və üçüncü forması subseroz miomalardır. Subseroz miomalar isə uşaqlığın üzərində inkişaf edir. Demək, birinci şəkildə gördüyümüz subseroz, yəni submukoz, yəni əvvəldən izah etdiyim kimi submukoz miomalar uşaqlığın daxili qişasının altından inkişaf edir və uşaqlığın boşluğuna doğru uzanır. İkinci forması isə uşaqlığın əzələsinin daxilində inkişaf edir. Buna da intramural forması deyilir və üçüncü də subseroz miomalardır. Bu isə uşaqlığın xarici qişasının alt təbəqəsindən inkişaf edərək da xaricə doğru inkişaf edir. Bugün biz uşaqlıq daxili patologiyalardan danışdığımıza görə ilk növbədə subseroz miomalar haqqında məlumat veririk. Subseroz miomalar bəzi hallarda o qədər böyüyür ki, demək 6-7 kiloqrama qədər uşaqlığın çıxmasına səbəb ola bilər. Bu əsasən səhiyyəsi zəif olan ölkələrdə, səhiyyə sistemi zəif olan ölkələrdə daha çox müşahidə olunur. Etiologiyasına gəldikdə yaranma səbəbi, çox vaxt insanlar yaranma səbəbinə maraqlanırlar. Yəni, pasientlər bizə suallar verirlər ki, nəyə görə bu yaranıbdır? Yaranma səbəbi etiologiyası tam məlum deyil. Ancaq hormonal nəzəriyyə daha çox üstünlüyü təşkil edir. Belə ki, bir çox nəzəriyyələrə görə estrogenlərin təsiri, yəni qadın hormonu estrogenlərin təsiri göstərilir. Əsasən, reproduktiv dövrdə, yəni qadının çoxalma dövründə olduğuna görə, əsasən bu dövrdə böyüyüb inkişaf elədiyinə görə, həmsinin menopaza dövründə adətən ölçülərinin kiçildiyinə, hamiləlik dövrdə ölçülərinin kiçildiyinə, yəni estrogenin az olan müddətdə ölçülərinin kiçildiyinə görə bu estrogen nəzəriyyəsi daha özünü doğruldur. Sonra ikinci şəkilimizdə indi biz görəcəyik. İkinci uşaqlıq daxili poliplər haqqında danışmak istəyirəm. Uşaqlıq daxili poliplər uşaqlıq daxili poliplərə söz gəlmişkən uşaqlıq daxili poliplərin xərçəng xəstəliyinə yoluxma faktorundan da istərdim biraz danışasınız. Bəli, Gülnarə xanım. Əvvəlcə poliplər nədir? O haqda məlumat verim, sonra isə sizin sualınıza cavab verirəm. Demək, poliplər uşaqlıq daxili... Üzr istəyirəm, telefon zəngimiz var. Alo, buyurun. Salam, xanım. Salam.
Mən sizə yeni mövsümdə yeni-yeni uğurlar arzu edirəm. Çox sağ olun. Və mənim həkimə sualım var. Buyurun. Mən yəni ki, öz istəyirəm, aybaşı, çox tez oluram, hər ay çox tez oluram. 10 gün, 7 gün, 10 gün tez oluram da. Yəni ki, bunun mənim orqanizmama heç bir ziyanı yoxdur. Xanım, neçə yaşınız var? Mənim 46 yaşım var. Başqa sualınız yoxdur, xanım? Yox, bəli. Bir də ancaq bu sualı mən istəyirəm ki, həkiminizə ünvanlayım. O, mənim bu sualımın zəhmət olmasa cavablandırsın da. Mən bir iki sual xanıma vermək istəyirdim, efirdən ayrılmasın. Neçə gündən biri olursunuz? Necə? Menstruasiya neçə gündən biri olur? Üzüm istəyirəm, bax, 19 gündən sonra olmuşam mən. Keçən ay, bu ay yox, keçən ay. Aydın, müayənədə olmuşsunuz? Yəni ki, bir ay olmamış oluram, necə? Yox, mən ailəli deyiləm. Yox, müayənədə olmuşsunuz, həkim müayənəsi. Yox, mən müayənədə olmamışam. Yaxşı. Buyurun, doktor. İlk növbədə onu qeyd etmək istəyirəm ki, bizim qadınlar ümumiyyətlə nədənsə ginekoloji müayənədən çəkinirlər. Xüsusən ailə qurmamış qadınlar nədənsə fikirləşirlər ki, onlar ginekologun müayənəsində olmamalıdırlar. Ancaq əlbəttə ki, bu belə deyil. Yəni, ailə quran qadınlar və yaxud da ailə qurmayan heç bir fərqi yoxdur. Heç olmasa ildə bir dəfə həkimin müayənəsində, ginekologun müayənəsində olmalıdırlar. Ultrasəs müayənəsindən keçməlidir, digər ginekoloji müayənələr, yəni məsləhət görünən bütün müayənələrdən keçməlidirlər. Və bir patologiya olduqda da, əgər o patologiya vaxtında aşkarlanırsa, onun müalicəsi də əlbəttə çox asan olur, çox tez başa gəlir. Özləri də əziyyət çəkmədən, yəni həkim də əziyyət çəkmədən tez bir zamanda müalicə olunur. Amma gecikmiş bir mərhələdə müraciət etdikdə, müalicəsi çox uzun müddətli çəkir, xəstə də yorulur, həkim də yorulur, yəni uzun müddətli olur. Ona görə də ildə bir dəfə müayənədən keçməyə məsləhət görürəm, bu xanımıza da müayənədən keçməyə məsləhət görürəm. Yəni, müayənəsiz nəsə demək belə çox çətindir. 46 yaş elə bir yaşdır ki, artıq perimenopaza dövrüdür. Bu dövrdə xüsusən qadınlar diqqətli olmalı, tez-tez həkimə müraciət etməlidir. Heç olmasa ən azından ayda, ildə bir dəfə müayənə olunmalıdırlar. Müraciət etsin xanım. Buradan xanımıza səslənirəm ki, bu problemlə bağlı bizim Leyla xanıma müraciət edə bilərsiniz. Leyla xanımın nömrəsi 055-583-0323-23-dür. Buyurub Leyla xanımın qəbuluna yazıla bilərsiniz. Leyla xanım, qayıdaq uşaqlıq daxili poliplərə. Bəli. Demək, uşaqlığın daxili qişasının, yəni endometriumun çox vaxt qalınlaşması nəticəsində ya ümumi ola bilər ki, ümumi endometrium qalınlaşsın və yaxud da bir lokal hissədə, yəni hissəvi bir qalınlaşma müşahidə olunursa, bu zaman poliplər əmələ gəlir. Yəni, poliplər uşaqlıq daxilinin endometriumun öz toxumasından əmələ gəlmişdir, lakin bir qədər qalınlaşmış hissəsidir. Bunu ümumiyyətlə, ölçüləri çox kiçik olduqda demək olar ki, qadınlar onu hiss etmirlər, heç bir əlamət olmadığına görə hiss etmirlər. Ancaq, məsələn, diagnostik müayinələr olduqda o zaman aşkarlanır. Bunların ağrı simptomları olurmu? Əgər çox böyük ölçülərə çatarsa, bu zaman ağrı ola bilər. Qarının aşağı nahiyyəsində tutma şəkildə ağrı ola bilər. Amma adətən ağrısızdır. Həm subseroz miomalar, həm poliplər adətən ağrısız olur. Sizin sualınıza gəlincə, bədxəstəlik çevrilmək riski azdır, lakin var. Yəni, 2-3% hallarda bədxəstəlik prosesi çevrilə bilər. Mən istəyirəm, digər xəstəliklər haqqında da məlumatları verəm. Sonra uşaqlığın anadan gəlmə qüsurları haqqında danışmaq istəyirəm. Demək, bunlardan biri də uşaqlıq daxilində rast gəlinən uşaqlıq arası ara kəsmədir. Yəni, uşaqlı daxili ara kəsmədir. Bu, ana bətnində yaranır. Yəni, uşaq embriogenez dövründə, uşağın yaranma dövründə, rüşeymin yaranma dövründə uşaqlıq iki kanaldan təşkil olunur. Ondan sonra isə tədricən o kanallar bir-biri ilə birləşərək ümumi bir orqan olan uşaqlığı əmələ gətirir. Bu birləşmə prosesində, inkişaf prosesində əgər bir problem yararsa, bu zaman ya 2 buynuzlu uşaqlıq, 1 buynuzlu uşaqlıq və yaxud da ara kəsmə uşaqlıq daxilində ara kəsmə müşahidə oluna bilər. Belə ara kəsmənin ortaya çıxması da əlbəttə ki, sonradan problemlərin meydana çıxmasının səbəbi olur. Çox vaxt belə ara kəsmə olan qadınlar bizə nə vaxt müraciət edir? Demək,
çox və hamiləlikdə baş verir, lakin tez-tez düşüklər olur. Və bu zaman müayinə zamanı biz aşkarlayıq ki, uşaqlı dağrında belə bir ara kəsmə var imiş və məhz düşüklərə, vaxtından əvvəl doğuşlara səbəb olan da məhz bu ara kəsmə imiş. Sonraki patologiyalar haqqında da qısaca vaxtı şəkillərimiz yoxdur, qısaca məlumat vermək istəyirəm. Sonra məlumat verməmişdən öncə telefon nömrəmizi xatırlatmaq istəyirəm ki, verilişimizə yeni qoşulanları nəzərinə çatdırım ki, 510-38-06 nömrəsi ilə bizə zəng edib suallarınızı həkimimizə yönəldə bilərsiniz. Qeyd edim ki, həkimimiz Azərbaycan Tibb Universitetinin mamalıq və ginekologiya kafedrasının həkimi Leyla Məmmətlidir. Leyla xanım, buyurun. Digər bir xəstəlik uşaqlıq adenomiozu, yəni bu endometrioz adı ilə adlanır. Uşaqlıq daxilində və uşaqlıqdan xaric ola bilər. Uşaqlıq daxilində isə adenomioz adı ilə tipdə bilinir. Adenomioz dedikdə, yəni normal endometriumda, yəni uşaqlıq daxili qatında olan təbəqənin öz yerində olmaması, yəni daxildə olması, miomaya doğru, yəni uşaqlığın əzələsinə doğru inkişaf etməsi nəticəsində inkişaf edir. Bu da uşaqlığın ölçülərinin böyüməsinə, onun şar şəklində forma almasına səbəb olur və bir sıra narahatçılıqlar, əlbəttə ki, bu da əlamətlər əmələ gətirir. Menstruasiya qanın miqdarının artıq olması, menstruasiya müddətinin ağırlı olması, həmsinin ifraza şəklində davam eləməsi kimin əlamətlərlə özünü göstərir. Zəngimiz var. Buyurun, danışın. Alınmadı. Sonrakı mən indi isə icazənizə əlamətlər haqqında, yəni bu xəstəliklərin əlamətləri nədir, o haqqda məlumat vermək istəyərdim. Ümumiyyətlə, müxtəlif etiologiyalı xəstəliklər olduğu kimi bunların ayrı-ayrı özünə məxsus əlamətləri var. Lakin ümumi əlamətləri də çoxdur. Ümumi əlamətlər haqqında ilk növbədə məlumat verim ki, ümumi əlamətləri menstrual siklin pozulması. Menstrual siklin pozulması ola bilər ki, hipermenstrual tipdə, yəni hipermenstrual dedikdə həm menstrual qanın miqdarının çox olması, həm menstruasiyanın davam etmə müddətinin çox olması. Alo, eşidirik. Eşidirik, xanım. Salam. Salam, mənim bir problemim var həkimə. Buyurun. Sual vermək istəyirdim. Xanım, mənə 3 dəfə kəsər qoymuşam, 39 yaşım var. Aydın olmadı. Xanım, çox üzr istəyirəm, sualınız aydın olmadı. Televizyonun səsini azaldın zəhmət olmasa. Bəli, buyurun. Xanım, maskada məndə 3 dəfə kəsər qoymuşam, 3 şəhər kəsərlə götürürsəm. Bəli. Maskada zirir əmələ gəlib, orada elə bir qanaxma verir, üzr istəyirəm sizə. Təsiz qanaxmalar olur belə. O nəyə bilər, o maska tükürə bilər. Əməliyyatlar nə vaxt olub? Əməliyyatlar nə vaxt olub, xanım? Uşaqlar 15-də oxuyurlar, böyüklər. Ən balaca oğlunun 15 yaşı var. Nə vaxtdan bu problem başlayıb sizə? 6-7 aydır. Həkimin müayinəsində olmuşsunuz? Bəli, olmuşam. Birinci dedilər, polisdir. Sonra dedilər, yox, polis deyil. Səhsi, maskada səhs əmələ gəlir. Aydındır. Başqa sualınız yoxdur, xanım? Xeyr, onunla narahatçılıq verir mənə. Deyəm, o başqa bir şey çevirə bilməkdir. Çox narahatam bu dəqiqə. Siz hansı müayinələrdə olmuşsunuz? Uziyə getmişəm, uzidə olmuşam. Ultrasəs müayinəsi. Də həkimə getdim, həkim dedi ki, tikilə bilər. Sizdə sulu ultrasəs elədilər, yəni? Bəli, elədilər. 3 dəfə ultrasəs müayinəsində olmuşam. Doktor, sualınız yoxdur başqa? Yox, yox. Sağ olun. Həkim indi cavablandıracaq. Buyurun, doktor. Əvvəlcə qadın dedi ki, uşaqlıq daxili polip deyilib, ondan sonra isə nəsə digər, yəni mən belə başa düşdüm ki, tikişlə əlaqədər, tikişin yeri ilə əlaqədər bir problem ortaya çıxıb. Mən çox fikirləşirəm ki, çox güman ki, poliplə əlaqədər belə qanaxmalar qadında ola bilər. Polip, ümumiyyətlə, diagnostikasında biz danışacaq, ancaq biraz əvvələ getdik, yəni indi məlumat vermək istəyirəm ki, yəni, burada polipin diagnostikasında
İlk növbədə ultrasəs müayinəsi, ondan sonra isə sulu ultrasəs müayinəsindən istifadə olunur. İndi qadına sual verdim ki, sulu ultrasəs müayinəsi, xanım ancaq deyəsən dəqiq başa düşmədi ki, mən nə sualı verdim. Sulu ultrasəs dedikdə, yəni müəyyən bir infüzyon mayenin uşaqlıq boşluğuna girdirilərək ultrasəs edilməsidir. Bu zaman yəni ultrasəs müayinəsində tam dəqiqləşməyən, lokalizasiyası dəqiqləşməyən, ölçüsü dəqiqləşməyən patologiyanın dəqiqləşdirmə məqsədi ilə aparılır. Əgər bunlar da tam fayda verməsə, yəni bizim fikrimiz, diaqnozumuz tam aydınlaşmazsa, bu zaman histeroskopiya deyilən bir metoddan istifadə edirik. Histeroskopiya, yəni uşaqlıq daxilinə optik cihaz, kamera birləşdirilmiş optik cihaz yer edilir və uşaqlıq boşluğunun görüntüsü tamamilə olaraq ekranda əks olunur. Və biz o ekranda görərək tam dəqiqliklə hansı patologiyanın olmasını deyə bilirik və həmçinin də elə o histeroskop vasitəsilə də onun müalicəsini aparmaq mümkündür. Məsələn, poliptisə onu xaric etmək, subseroz miomadısa xaric etmək, ara kəsmədirsə ara kəsməni aradan qaldırmaq və yaxud da digər başqa bir problem varsa onu yəni aradan qaldırmaq həmin histeroskopuna mümkündür. Qadına da, xanıma da sözüm odur ki, yəni histeroskopi olunsa onun həm problemi aşkarlanar. Eyni zamanda da müalicəsini histeroskop vasitəsilə aparmaq mümkündür. Doktor, bir dənə də telefon zəngimiz var. Hı-hı. Alo. Alo. Bəli, buyurun. Xanım. Eşidir. Alo. Alo, bəli xanım, buyurun. Alo, salam. Salam xanım, buyurun. Doktor, mən 2 aydır gözüm də amma qalxma kesilir. Zəhmət olmasa siz televizorun səsini bir az aşağı edərdiniz. Sual aydın deyil. Alo. Bəli xanım, buyurun. Xanım, mən 2 aydır doğmuşam. Bəli. Amma qanaxmam kəsilmir. Demək, xanımın 2 ayda ana olub, qanaxması kəsmir. Evə bağlayıb, bağlayıb getdim, bir də 7 mm qırmızı qalıb. Aha. Başqa sualınız yoxdur doktora? Elə bir normal bir qan gəlirdi. İyi reformunda, indi orqanın içində iyi gəlir. Aydındır. Həkim indi sizi cavablandıracaq. Xanım 2 ayda ana olub, ondan sonra qanaxması kəsilməyib. Məncə düz başa düşdüm. Bəli. Mütləq həkimə müraciət etməlidir ilk növbədə və müalicəsi aparılmalıdır. Xanım dedi ki, həkimə müraciət etmişəm, lakin deyəsən, müalicəsi aparılmayıb. Çünki ya cif qalığının və yaxud da başqa bir qişaların qalığının uşaqlıq daxilində qalması, sonradan həm uşaqlıq daxilində, yəni biz endometrit adladığımız iltihabın əmələ gəlməsinə səbəb ola bilər, eyni zamanda plasenter poliplər yarana bilər. Ona görə də vaxtında həm müraciət etməlidir. Bu xanımı da histeroskop vasitəsilə uşaqlıq daxilinə baxılsa, həm orada qalan yad cisim, yəni o aydınlaşar, həm də məsələn plasenter polip varsa, onu histeroskop vasitəsilə polipektomiya əməliyyat edərək xaric etmək mümkündür. Əslində bu anormal haldır da, yəni ki, 2 ay müddət keçib, hələ də qanaxma Əlbəttə. Var. İndi artıq qanaxma olmamalı idi. Bəli, buyurun doktor. Sonrakı əlamətlərdən biri də, biz menstruasiyadan danışırdıq ki, bəzi hallarda hipermenstrual sindrom, bəzi hallarda isə hipomenstrual sindrom. Hipermenstrual dedikdə, yəni menstrual qanın miqdarının artıq olması, menstruasiya günlərinin sayının çox olması, eyni zamanda tiskin günlərinin azalması. Hipomenstrual dedikdə isə bunun tamamilə əksisi. Yəni qanın miqdarının azalması, menstrual günlərin sayının azalması, eyni zamanda tiklin müddətinin uzanması, yəni bir aydan, iki aydan artıq olması kimin əlamətlərdir. Hipermenstrual sindrom, iki növbədə biz əvvəldə qeyd etdiyimiz subseroz miomalardır, poliplərdir. Xüsusən böyük ölçülərə çatdıqda adətən bu uşaqlığın daxili qişasının həcmini həm böyüdür, eyni zamanda uşaqlığın yığılmasına bir qədər mani olur. Ona görə də qanaxmanın miqdarı çox olur. Eyni zamanda menstruasiyalar arası qanaxmalar müşahidə olunur. Menstruasiya qanının miqdarının çox olması onu dedim. Bir də menstruasiya günləri uzanır. Yəni, normalda bir həftəyə qədər olmalıdır, bir həftədən çox olur 10 gün, 15 gün ərzində davam edir, az-az və ya da çox miqdarda davam edə bilər. Hipomenstrual sindromu isə əsasən uşaqlıq daxili
bitişmələr olduqda, yəni aşırma sindromu dediyim uşaqlıq daxili bitişmələr olduqda ya ümumiyyətlə menstruasiya olmur, yəni bu tipdə biz amenorreya deyilir və yaxud da menstruasiya çox az-az, yəni həm qanın miqdarının az olması, həm menstruasiya gününün az olması şəklində müşahidə olunur. Bundan əlavə, bəzi hallarda artıq ya subseroz miomalar və yaxud da poliplər böyük ölçülərə çatdıqda qarın aşağı nahiyəsində tutma şəkildə ağırlar şəklində müşahidə oluna bilər və yaxud da bunların məsələn ayaqcıq üzərində subseroz miomalar bəzi hallarda ayaqcıq üzərində, yəni sap üzərində olur. Onun sapının burulması ola bilər və yaxud da degenerasiya, yəni içinə qan sızma nəticəsində şiddətli ağırlar qadında meydana çıxa bilər, kəskin qarınla həkimə müraciət edə bilər. Bundan əlavə digər şikayətlərə gəldikdə isə bəzi hallarda hamiləliyə mane ola bilər, yəni sonsuzluq kimi hallar meydana çıxa bilər. Eyni zamanda hamiləlikdə ağırlaşmalar. Yəni ilk növbədə hamiləliyin axıra qədər başa çatmaması, ilk aylarda düşüşlə nəticələnməsi və yaxud da vaxtından əvvəl doğuşla nəticələnə bilər. Telefon zəngimiz var. Alo. Salam. Bir şey soruşmaq istəyirdim mən. Buyurun xanım. Mən təzəlikcə bir həkim məlumat verir ki, qorunma üsullarına, yəni təbii yolla qorunma uşaqlıqda gəlir, fibroma və s. kimi problemlərə səbəb ola bilər. Bu nə dərəcədə düzgündür? Yəni, deyilənə görə ki, doğrudan da uşaqlığın dövün yayılmasındakı rolundan başqa yəni uşaqlığın buna ehtiyacı var sistemlərə. Bu düzgündür, bu barədə məlumat almaq. Xanım, sualı biraz dəqiqləşdirmək istəyirəm. Yəni, siz həkim olaraq hansı qorunma yolunu məsləhət görürsünüz ki, gələcədə yəni, həm qadın, həm də kişi üçün problem olmasın? Biz adətən kontrasepsiya metodlarını seçdikdə buna fərdi yanaşmaq lazımdır. Yəni, hər qadına, hər cütlüyə məxsus kontrasepsiya metodundan istifadə olunur. Kontrasepsiya metodları müxtəlifdir. Yəni, bunlara xanımın qeyd etdiyi kimi təbii metodlar vardır. Ən çox bizim xalq, ümumiyyətlə, Asiya xalqları arasında yayılmış uşaqlıq daxili spirallar, sonra sterilizasiya metodları var ki, onlar ümumiyyətlə, boruların bağlanması, çox vaxt qadınlar bəzən müraciət edirlər, xüsusən də çox doğan qadınlar müraciət edirlər boruların bağlanması münasib, bağlanması ilə əlaqədər, bəli. Xanımın sualına gəlincə isə hansı metoda üstünlük veririk? Yəni, insan orqanizmi və yaxud da qadın orqanizmi hansı metoda uyğundursa, əsasən o metoddan istifadə olunur. Yəni, bu ola bilər ki, müəyyən həblərdən istifadə etmək, uşaqlıq daxili spiral və yaxud da təbii qorunma üsulları. Məsələn, onların hamısının öz fəsadları vardır və müəyyən xəstəliklər olduqda və yaxud da müəyyən tibbi problemlər olduqda onları istifadə etmək olmaz. Məsələn, laxtalanma problemi varsa, ayaqlarda varikoz genişlənmə varsa, digər problemlər varsa, kontraseptivlərdən, yəni oral kontraseptivlərdən, həblərdən istifadə etmək əş göstərişdir. Və yaxud da uşaqlıqda iltihab varsa, uşaqlıq yolunda iltihab və yaxud da uşaqlığın daxilində endometrit, kronik endometrit varsa, bu problemlər zamanı uşaqlıq daxili sprallardan biz imtina edirik, yəni onları istifadə etmək olmaz. Ona görə də yəni konkret demək çətindir ki, hansı metoda üstünlük veririk. Yəni, sağlamlıq hansına imkan verirsə və yaxud da hansı bizim pasiyentimiz üçün rahatdırsa, biz ona üstünlük veririk. Hörmətli tamaşaçılar, qeyd etmək istəyirəm ki, qonağımız Azərbaycan Tibb Universitetinin Mamalıq və Ginekologiya Kafedrasının həkimi, ginekoloq Leyla Məmmətli idi. Leyla xanım, son olaraq nə demək istəyirsiniz, nə demək istəyərdiniz qadınlarımıza? Son olaraq qadınlarımıza əlbəttə ki, can sağlığı və qadın səadəti arzulayıram. Və bir məsləhətim də odur ki, yenə əvvəldə dediyim kimi, həkimə müraciət etməkdən qaçmasınlar və utanmasınlar, həkimə müraciət etsinlər, bilsinlər ki, vaxtında xəstəliklərin aşkarlanması onların vaxtında müalicəsi deməkdir. Ancaq gec aşkarlanması, heç müalicə olunmaması doktor, və yaxud da çətin müalicə olunması. Doktor, çox sağ olun, təşəkkür edirik bizim verilişimizə vaxt ayırıb qonaq gəldiyiniz üçün. Həyat budur, bir baxırsan sonudur. Bugünkü verilişimizin də sonu belə tamamlandı. Hər gün eyni zamanda, eyni vaxtda, eyni məkanda sizinlə, sizin səhət proqramında mən olacağım.